Namiq Qaraçuxurlu əslində kimdir? Namiq Qaraçuxurlunu daha yaxından tanıyaq. Bu kimi məlumatlar üçün kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Namiq Hilal oğlu Şükurov 8 noyabr 1978-ci ildə Bakı şəhərində anadan olmuşdur. İlk meyxanasını 1993-cü ildə dəyən meyxana açı, sonralar müəyyən səbəblərdən bir neçə il sənətinə fasilə vermişdir. 1997-ci ildə Şəhriyər adına Mədəniyyət Sarayında keçirilən meyxana müsabiqəsində ikinci yer tutub laqeyt olmuşdur. Fəaliyyəti ilə o gündən mütəmadi məşğul olan meyxana açının 1999-cu ildə ilk konsertə işıq gözü görmüşdür. 2001-ci ildə "And içmişlik" adlı albomu çıxandan sonra meyxanaçının və meyxana sənətinin həyatında böyük rol oynayan rəvayət klipi çəkilib. Klipinin təqdimatı bir vaxtlar meyxanaçının lairat olduğu Şəhriyar adına Mədəniyyət Sarayında konsert şəklində keçirilmişdir. Azərbaycanın müxtəlif bölgələrində konsert verən meyxanaçı 7400 nəfərlik tamaşaçı tutumu olan Şəfa stadionunda solo konsert vermişdir. Mütəmadi olaraq Hollandiya, Almaniya, İran və Rusiyanın bir çox şəhərlərində və o cümlədən paytaxt Moskvada konsert vermişdir. Uzun müddət Aygün Kazmova ilə duet oxumuşdur. Sözləri Namik Qaraçuxurluya aid olan yenə tək mahnısı Türkiyənin məşhur sənətçisi Ajda Pekkan ifa etmişdir. Son illərdə populyar ifalarından olan Bir Arzu Tut adlı mahnısı bir çox sənətçi tərəfindən də ifa olunmuşdur. Bununla yanaşı, Soyuqdur və Ürəyimin Oğursuz Mahnıları bir çox ölkələrdə sevilmiş və YouTube trendinə daxil olmuşdur. Tez Elə adlı mahnısına Türkiyədə klip çəkdirmiş, bir daha ölkə trendində 1-ci pilləni tutmuşdur. Namiq Qaraçxorlunun şəxsi həyatı. Müğənni evliliyini 12 oktyabr 2015-ci ildə etmiş və bu evlilikdən bir qız olmuşdur.